Hər kəs salamlayıram. Bu günlərdə 15 illik iş təcrübəmə əsaslanaraq sizinlə müxtəlif mövzularda məlumat xarakterli kiçik videolar çəkib paylaşmağı planlayıram. Və düşündüm ki, ilk olaraq hamınıza maraqlı olan belə bir mövzunu cavablandıraq. Niyə digər fənlərlə müqayisədə şagirdlərin göstəricisi riyaziyyat fənnindən respublika üzrə daha aşağı olur? Baxın, kimlərsə sizə deyə bilər ki, biz sizə 100%lik nəticə veririk, biz sizin övladınıza qaranti veririk ki, 25-dən 25 yazacaq. Əgər siz övladınızın riyazi beyninə güvənmirsinizsə, sakitcə oradan uzaqlaşın. Baxın, mən sizə videonun lap əvvəlində təcrübəmə əsaslanaraq dedim. Bilirsiniz bu vaxta qədər mənim riyaziyyatda ən yaxşı nəticə göstərən şagirdlərim kimlər olubdu? Hansı ki, onların genetikasında atadan, babadan, anadan, nənədən keçmə riyaziyyatları güclü olan beyinlər ən yaxşı nəticəni veriblər. Bəli, bu demək deyil ki, müəllim məsuliyyəti öz üzərindən atır. Xeyr, bunlar tamamilə fərqli mövzulardır. Riyaziyyatı zəif olan şagirdə o demək deyil ki, biz əlimizi üzməliyik. Yaxşı, burada müəllimin və yaxud da şagirdin özünün funksiyası nədən ibarətdir? Baxın, uşağın beyni zəif ola bilər, götürməsi riyaziyyatdan zəif ola bilər. Amma əzmkar şagird, tələbkar müəllim nəticəsində əgər ki, uşaq imtahandan 500 yazacaqdırsa, bu sayını 12-15-ə qaldırmaq olar. Amma uşaq imtahandan 500 yazacaqdırsa və bunun riyazi beyni zəifdirsə, heç kim söz verə bilməz ki, axırda o gəlib riyaziyyatdan 25 düz yazacaq. Baxın, riyaziyyatda genetik faktorların rolu danılmazdır və ən uğurlu nəticələri də hər zaman genetik beyni yaxşı olan şagirdlər göstərirlər. Sabah isə sizinlə Fidan müəllimənin gözündə yaxşı müəllim kimdir sualının cavabını birlikdə axtaracağıq. Sağ olun.